Baş prokurorluq jurnalistlərin şəhid olduğu mina partlayışının detallarını açıqlayıb. Bu barədə qurumun mətbuat xidmətindən verilən məlumatda deyilir. 4 iyun 2021-ci il tarixdə media və dövlət qurumlarının əməkdaşlarının olduğu KAMAZ markalı sərnişin avtomobilinin Kəlbəcər rayonunun Susuzluq kəndi ərazisində minaya düşərək 3 nəfərin ölməsi və 4 nəfərin xəsarət alması faktı ilə əlaqədar Azərbaycan Respublikası Hərbi Prokurorluğunda cinayət işi başlanılıb. Təəssüf hissi ilə bildiririk ki, bəzi kütləvi informasiya vasitələrində və sosial media səhifələrində hadisənin baş verməsi ilə əlaqədar əsassız və dəqiqləşdirilməmiş məlumatlar yayılmaqdadır. Aparılan ilkin istintaqla müəyyən edilib ki, hadisənin baş verdiyi əraziyə Azərbaycan Respublikası Silahlı Qüvvələrinin nəzarəti tam təmin olunduğundan, işğaldan azad olunduqdan sonra ora düşmən təxribat qruplarının sızması və orada mina bastırması istisna edilir. Həmçinin müəyyən edilib ki, erməni qanunsuz silahlı birləşmələri işğal zamanı qeyd edilən yoldan döyüş mövqelərini təminat yolu kimi istifadə etmişlər. Kəlbəcər rayonu tərk edən zaman isə geri çəkildikləri həmin əraziləri minalamışlar. Cinayət işi üzrə istintaq davam edir. Gedişatı barədə ictimaiyyətə əlavə məlumatlar veriləcəyi bildirilib.